Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Naxçıvanda bir nəfər məhkəmənin önündə özünə benzin tökərək yandırıb. Hadisə Naxçıvanın Nehrəm qəsəbəsində baş verib. Nehrəm qəsəbə sakini İbrahim Abdullayev Babək rayon məhkəməsi önündə üzərinə benzin tökərək özünü yandırıb. Məlumatlara görə bununla o məhkəməyə etiraz etməyə çalışıb. Dərhal Naxçıvan Şəhər Xəstəxanasına çatdırılsa da, İbrahimin vəziyyətinin ağır olduğu deyilir. Buna görə də o, Bakıya göndərilib. İbrahim Abdullayevin yaxınlarının verdiyi məlumata görə, o, təzəlikcə həbsxanadan çıxıbmış və ailəsindən ayrıldığı üçün məhkəmənin qərarı ilə o, birinci ailəsinə aliment ödəməliymiş. Yaxınlarının verdiyi məlumata görə, İbrahim Abdullayev ikinci dəfə ailə həyatı qorub. İki övladı, birinci, iki övladı da ikinci ailəsindən var. Məhkəmə qərarı ilə birinci ailəsinə aliment kəsilib. Həbsxanadan yeni çıxdığı və işləmədiyi üçün alimenti ödəyə bilməyib. Məbləğ isə 5000 manat təşkil edib. O, dəfələrlə məhkəməyə müraciət edərək möhlət istəyib. Lakin məhkəmə ona möhlət verməyib və pulun hamısını bir dəfəyə ödəməyi tapşırıb. Buna görə də icraçılar onu sıxışdırıblar. İbrahim bankdan kredit götürərək pulun 1100 manatını ödəyib. Lakin icraçılar məhkəmə qərarına əsas gətirərək pulun hamısını tələb ediblər. Dalana dirəndiyini görən İbrahim çarəni özünə qəsd etməkdə görüb. İbrahimin yaxınları deyir ki, hadisədən sonra məhkəmə icraçıları xəstəxanaya gələrək ondan aldıqları 1100 manatı da İbrahimin anasına geri qaytarıblar. Ən son məlumatlara görə İbrahimin vəziyyəti olduqca ağırdır və o Bakıya göndərilib. Bakıdakı həkimlər isə İbrahimin vəziyyətinin pis olduğunu və yaşamaq şansının aşağı olduğunu bildiriblər. Naxçıvan şəhərində içməli suyun verilməsində ciddi problemlər yaranıb. Məlumatı yerli sakinlər gündəlik Naxçıvana veriblər. Onların dediyinə görə içməyə yararlı olmadığından əhali məcbur qalıb su almaq üçün dükanlara üz tutur. Dükanlarda isə sirab zavodunda qablaşdırılmış bulaq suyu satılır. Bu suyun 10 litri 2, 19 litri 3 manat 30 qəpikdir. Bu zavodu isə su sirab kənd ərazisindəki bulaqlardan çəkilib. Bu səbəbdən də kənd də susuz qalıb. Yerli sakinlərin sözlərinə görə evlərə suyun çirkli verilməsində məqsəd məhz sirab sularının satışa çıxarılmasıdır. Yəni, zavod inzibati təsir imkanlarından istifadə edərək əhalini öz məhsullarını almağa məcbur edir. Naxçıvan şəhər sakini Şahlar Bağırovun sözlərinə görə, əvvəllər verilən su çox təmiz olub. Çay, yemək hazırlamaq üçün istifadə olunurdu. Lakin indi su o qədər çirklidir ki, ancaq hamamda istifadə etmək olur. Bu səbəbdən də əhali məcbur qalaraq içməli suyu dükanlardan alır. Şikayətçi deyir ki, ayda 30 manat təkcə içməli suyu almağına xərcləyir. Digər şəhər sakini Nadir Quliyev isə bildirib ki, su almağa imkanı yoxdur. Bu səbəbdən də o, kilometrlərlə yolu qət edərək içməli su daşımalı olur. O deyib ki, 20 litr su onun ailəsi üçün olduqca azdır. Bu səbəbdən də hər 4-5 gündən bir 100 litr su gətirir. Şikayətçi deyir ki, ayda 100 manat verib sirab almağa onun imkanı yoxdur. Naxçıvandakı sirab mineral sular zavodunda 7 texnoloji xətt quraşdırılmış 4 sex fəaliyyət göstərir. Bu xətlərdə qazlaşdırılmış və qazlaşdırılmamış sirab suları qablaşdırılır. Bu arada düşünürəm ki, deməyə ehtiyac yoxdur ki, sirab zavodu da yerli hakim Talbovların biznes dairəsinin daxilindədir. Azalan J2-02-56 reysi üzrə saat 18:50-də Naxçıvan Hava Limanından qalxmalı olan təyyarəsi iyunun 24-də hava şəraiti ilə əlaqədar Bakıya uça bilməyib. Bununla bağlı sərnişinlərə xəbərdarlıq edilib. İldırım çaxması və havanın dumanlı olması səbəbindən təyyarənin kapitanı aeroportda gözləmək qərarı qəbul edib. Təyyarənin Naxçıvan Hava Limanında neçə saat gözləyəcəyi ilə bağlı isə sərnişinlərə dəqiq məlumat verilməyib. Naxçıvan Dövlət Universiteti ilə İstanbul 7 Təpə Universiteti arasında qarşılıqlı əməkdaşlıqla bağlı razılıq əldə olunub. Bununla bağlı protokol Naxçıvanda keçirilən 1-ci beynəlxalq tibbi forum çərçivəsində hər iki universitet rəhbərlərinin görüşündən sonra imzalanıb. Protokolda akademik məlumat və materialların mübadiləsi, akademik sahədə əməkdaşlıq, professor-müəllim heyətinin, tədqiqatçıların və digər elmi tədqiqat işçilərinin mübadiləsi, magistr və bakalavr sahələri üzrə mübadilə
proqramları və s. öz əksini tapıb. Bundan əlavə, razılaşdırılıb ki, Yeditepe Universiteti sosial elmlərdə Naxçıvan Dövlət Universitetinin təcrübəsindən yararlana bilər. Naxçıvan Muxtar Respublikasının əhalisinin sayı açıqlanıb. Naxçıvan Muxtar Respublikasının Dövlət Statistika Komitəsindən verilən məlumata görə son bir ildə Naxçıvanda əhali sayının 1473 nəfər artdığı bildirilir. Bu artımdan sonra Naxçıvanda yaşayan əhalinin ümumi sayı 463585 nəfərə çatıb. Bəzi ekspert və hüquq müdafiəçiləri bu rəqəmi həqiqətə uyğun olmayan şişirdilmiş sayırlar. Onların fikrincə, işsizlik və insan haqları pozuntusu səbəbindən əhalinin yarıdan çoxu uzun müddətdir ki, Naxçıvanı tərk edib. Və sonda iyunun 26-sına gözlənən havaqda məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir olacaq, əsasən yağmursuz keçəcək. Gündüz yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı ehtimalı var. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 20-23, gündüz 30-33, Bakıda gecə 21-23, gündüz 31-33 dərəcə isti olacaq. Atmosfer təzyiqi 755 mm civə sütunu təşkil edəcək, nisbi rütubət 60-65% olacaq. Azərbaycanın rayonlarında isə bəzi yerlərdə şimşək çaxacaq, arabir yağış yağacaq, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 18-23, gündüz 30-35, dağlarda gecə 7-12, gündüz 16-21 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.